Ölkəmizdə fəaliyyət göstərən sahibkarlar Aşqabadda sərgiyə dəvət olunurlar. Azərbaycanda ixracın və investisiyaların təşviqi fondundan bildirilib ki, mayın 26-sından 27-sinə qədər Aşqabadda Türkmən xalçaları və tekstil dünya brendi adlı sərgi keçiriləcək. Sərgidə tekstil və avadanlıq, təbii liflərin təkrar emalı, geyim və ayaqqabı, ev tekstili, əl xalçaları və xalça məmulatları, ehtiyat hissələri və köməkçi materiallar, kimyəvi maddələr və boyalar, aksesuarlar nümayiş ediləcək.